Salam, Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Məni təhdid etdilər ki, gedib Anar Məmmədovun əleyhinə ifadə verim. Bu sözləri kriminalaz.com saytının baş redaktoru Anar Məmmədovun işi üzrə şahid qismində ifadə verən Gülnar Muradova deyib. Gülnar Muradova bildirib ki, ona təzyiqlər bu gün də davam etdirilir. Kriminalaz.com saytının baş redaktoru Anar Məmmədovun işi üzrə şahid qismində ifadə verən Gəncə Şəhər Baş Polis İdarəsinin əməkdaşı olmuş Gülnar Muradova təzyiq nəticəsində işə cəlb olunduğunu deyir. Fevralın 19-unda məhkəməyə məcburi qaydada gətirilən şahid deyir ki, Anar Məmmədova qarşı heç bir ifadə verməyib. Kəpəz rayon polis şöbəsinə çağırılaraq baş redaktora qarşı ifadə verməyə məcbur edilib. Anar Məmmədov Gülnar Muradovanın ona göndərdiyi səsli mesajın məhkəmədə səsləndirilməsini hakimdən xahiş etsə də rədd edilib. Həmin mesajda şahid həyat yoldaşının şərlənərək saxlandığını və təzyiqlər nəticəsində Anar Məmmədovun əleyhinə ifadə verməyə məcbur edildiyini deyir. Şahid səs yazısında deyir ki, həyat yoldaşı Gəncədə işlətdiyi Qızıl Ev çay evində baş vermiş kriminal hadisə ilə bağlı şərlənərək həbs edilib. O, yaşadığı evdən zorla aparılıb. Bundan sonra Gülnar Muradova polis şöbəsinə çağırılıb və Anar Məmmədova qarşı ifadə verməsi tələb edilib. Baş verənlər barədə danışan Anar Məmmədovsa deyir ki, Gülnar Muradova hadisədən xeyli əvvəl onlara şikayətçi kimi müraciət edib. Gülnar Muradova əvvəllər Gəncə Şəhər Baş Polis İdarəsinin sabiq rəisi general-mayor Rasim Musayevin köməkçisi işləyib. 2018-ci ilin may ayında mənimlə əlaqə saxlayaraq Gəncədə işlətdiyi çay evində baş vermiş kriminal hadisə ilə bağlı şikayətini bildirib. Problemin ölkənin hüquq mühafizə orqanı rəhbərlərinin diqqətinə çatdırmağımı istəyib. Ondan müsahibə aldım, müsahibənin gedişində mənə Rasim Musayevin köməkçisi olduğunu dedi, deyə Anar Məmmədov bildirib. Baş redaktor deyir ki, vətəndaşların bu cür üz-üzə qoyulması praktikasına son qoyulmalıdır. Çox istərdim ki, istintaq və məhkəmə orqanları şahidin mənə təqdim etdiyi sübutları nəzərə alsınlar. Təsəvvür edin, şahid özü ağır durumdadır. Həyat yoldaşının həbs ediləcəyi ilə qorxudularaq jurnalistə qarşı ifadəsi alınır. Gülnar Muradovanın səs yazısını sizə təqdim edirik. Anar, çox xahiş edirəm. Artıq tərəncədəm. Mən indi çıxmaq istəyirəm, Bakıya prosto burada bunu bıraxmaq istəmirəm. Ətrafım budur. Qızıl çayəbindəki olmuş kriminal hadisə ilə bağlı dedi, ya onların üstünə duracaqsan, həm də ki, Elmar Vəliyevin hadisəsindən bağlı, bak, bunların hamısının sanlı səsini yayılır. Orada kriminal ailənin üzvlərinin, iştirakının, istintaqının açılmasında, cinayətkarların yaxalanmasında, hər birində mənim köməkliyim olur ki, cinayətkar yaxalansın. O cinayətkarın yaxalanmağına köməkliyə eləmişəm və Gəncə polisi Faiq Çabanova qıcıq gəlir, məndən qərəz olur. Və məni bir ay bundan qabaq özün bildiyin kimi sənin istintaqından bağlı Bakıya apartdırdılar. Gedirsən, istintaqı apartdıranda deyirsən ki, Anar qeyri-qanuni rəsmi internetdə şayələri yayıb. Mən də o rəsmi şayələri sənin üzünə durmalıydım. İstintaq zamanı sənin üzünə durub, üç şahidlə, üç nəfər də mənim ətrafından şahid sənin üzünə durmalıydı. Lakin durmadı. O zaman sentyabrın 11-də, 10-da belə mənim qabama şart qoyulub, atmışdım isə səs yazmalarında. 11-də yoldaşıma cinayət işi açdırır. Həmin o Qızıl Ev hadisəsində bağlı qalmış işte, 6 nəfər azadlıqdadır. Mənim yoldaşım Faiq Şabanov həbs elətdirdi evin içində. Ailənin, görüntü də var, ailənin uşağın içində Gəncə polisi onu zorla aparır. Anar mənim, çox xahiş eləm, mən bu səsimi yayındırmaq olur, yayınsın. Yayındırmaq olmur, görüntü eləyim, xilələm. Nə qədər Gəncə şəhərində bu kriminal davam edəcək? Elə kriminalı yaradan, demək elə Faiq Şabanovun öz kollektividir. Niyə Gəncə, niyə Azərbaycan polisinin adını ləkələyirlər? Niyə şərəfli layiqətli polisimizin adını ləkələyirlər? Yaxşıların adını niyə ləkələyirlər? Nə istəyirlər? Gücləri mənə mi çatır? Mənə çatırsa qoy mənə çatsın. Xahiş eləyirəm. Bu videonu bütün dünya görsün. Bütün dünya. Tək Azərbaycan saytı yox, bütün dünyaya yayımlayırsan, qoy Azərbaycan oğulları görsün ki, nə qədər şərəfsiz nağara çalanlar var. Beynəlxalq Qızıl Xaç Komitəsinin nümayəndələri 2014-cü il iyul ayında Kəlbəcərdə öz ata-baba yurdlarını ziyarət etmək istəyərkən Ermənistan əskərləri tərəfindən girov götürülən Dilqəm Əskərov və Şahbaz Quliyevə baş çəkiblər.
Beynəlxalq Qızıl Xaç Komitəsinin nümayəndələri Dağlıq Qarabağ münaqişəsi nəticəsində saxlanılan şəxslərlə görüşüb. Komitənin Azərbaycan nümayəndəliyinin İctimaiyyətlə Əlaqələr Şöbəsinin rəhbəri İlahə Hüseynov bildirib ki, təmsil etdiyi qurumun nümayəndələri fevral ayı ərzində Dağlıq Qarabağ münaqişəsi nəticəsində saxlanılan şəxslərə bir daha baş çəkib. Stat. Biz münaqişə nəticəsində saxlanılan şəxslərə mütəmadi baş çəkməkdə davam edirik. Mandatına uyğun olaraq Beynəlxalq Qızıl Xaç Komitəsi saxlanılan şəxslərə ona görə baş çəkir ki, saxlanma şəraiti və onlarla rəftarı monitoring etsin. Həmçinin saxlanılan şəxslərə ailələri ilə əlaqə saxlamalarına şərait yaratsın. Qeyd edək ki, 2014-cü ilin iyul ayında Rusiya vətəndaşı Dilqəm Əskərov və Azərbaycan vətəndaşı Şahbaz Quliyev Kəlbəcərdə öz ata-baba yurdlarını ziyarət etmək istəyərkən Ermənistan əskərləri tərəfindən gürov götürülüblər. Azərbaycan vətəndaşı Həsən Həsənov isə güllələnərək öldürülüb. Bir neçə gün öncə dəm qazından boğularaq dünyasını dəyişdiyi deyilən Naftalan rayon icra hakimiyyətinin başçısı Rövşən İbrahimovun ölüm səbəbinin müəyyən edilməsi üçün ekspertiza təyin edilib. Naftalan rayon icra hakimiyyətinin başçısı Rövşən İbrahimovun ölüm səbəbinin müəyyən edilməsi üçün ekspertiza təyin edilib. Bakı şəhər prokurorluğundan verilən məlumata görə Rövşən İbrahimovun fevralın 24-də yaşadığı mənzildə vəfat etməsi faktı ilə bağlı Yasamal rayon prokurorluğunda cinayət məcəlləsinin 314.2-ci maddəsi ilə cinayət işi başlanıb. Müvafiq ekspertiza təyin olunub. Ölümün səbəbinin müəyyənləşdirilməsi istiqamətində zəruri istintaq tədbirləri davam etdirilir. Mətbuatda icra başçısının ölümü haqqında müxtəlif versiyalar səsləndirilirdi. İcra başçısının yaşadığı mənzildə dəm qazından zəhərlənərək öldüyü, ilkin məlumatda isə Rövşən İbrahimovun ürək tutmadan vəfat etdiyi qeyd olunurdu. Andrey Kaspişik yenidən ATƏT-in fəaliyyətdə olan sədrinin Qarabağ münaqişəsi üzrə şəxsi nümayəndəsi təyin edilib. O artıq 23-cü dəfə bu posta təyin olunur. ATƏT-in fəaliyyətdə olan sədrinin Dağlıq Qarabağ münaqişəsi üzrə xüsusi nümayəndəsi səfir Andrey Kaspişkin mandatı 1 il müddətinə uzadılıb. Bu barədə müsahibəsində ATƏT-in fəaliyyətdə olan sədri Slovakiyanın Xarici İşlər Naziri Miroslav Lajcak bildirib. Səfir Andrey Kaspişkin münaqişə üzrə şəxsi nümayəndəm təyin etdim. Minsk prosesinə inanırıq və uğur üçün lazım olan dəstəyi davam etdirəcək deyə Miroslav Lajcak bildirib. Beləliklə Polşalı diplomat 23-cü dəfə ATƏT-in fəaliyyətdə olan sədrinin şəxsi nümayəndəsi təyin olunub. Qeyd edək ki, Andrey Kaspişik bu vəzifəni 1997-ci ilin yanvar ayından tutur. Ermənistan İran qazı üçün tranzit ölkə olmağa hazırdır. Bu sözləri İran İslam Respublikasında səfərdə olan Ermənistan baş naziri Nikol Paşinyan deyib. Fevralın 27-sində Tehranda İran prezidenti Hasan Rohani ilə görüşən Ermənistan baş naziri Nikol Paşinyan deyib ki, Ermənistan İran qazı üçün tranzit ölkə olmağa hazırdır. Rohani bildirib ki, İran Ermənistana nəql edilən qazın həcmlərini artıra bilər, lakin bu məsələdə münasib qiymətin müəyyənləşdirilməsi çox önəmlidir. İran prezidenti əlavə edib ki, bu məsələ ilə bağlı iki ölkənin mütəxəssisləri daha səmərəli danışıqlar apara bilərlər. Rohani bunu da bildirib ki, İran qazının nəqlinə üç tərəfli əməkdaşlıq qaydasında Gürcüstan da cəlb edilə bilər. Ruhaninin sözlərinə görə Tehran Ermənistanda şimal-cənub yol dəhlizinin tikintisində iştirak etməyə hazırdır. Danışıqlar zamanı Habelə Fars körfəzinin Ermənistan vasitəsilə Qara dənizlə əlaqələndirilməsi məsələsi də müzakirə olunub. Qeyd edək ki, bu Ermənistan baş nazirinin İran İslam Respublikasına ilk səfəri idi. Bu saatla bu qədər, axşam xəbərlərini izləməyi unutmayın.